Deməli, taxıllarda yaz tarla işləri başlayıb. Bu işlərdən biri də taxılların yemləmə kübrəsinin verilməsidir. Dünya bazarında baş verən böhran ümumiyyətlə kübrələrin qiymətini qaldırıb. Yəni, fermerlər əvvəlki kimi amoni nitratdan istifadə edə bilmirlər, çünki amoni nitratın qiyməti çox bahadır. Və buna görə də fermerlər yerli istehsal olan karbamid kübrəsinə üstünlük verirlər. Təbii ki, karbamid kübrəsinin tətbiqində bir sıra məsələlər var ki, bunlar nəzər alınmayanda bu kübrənin itkisi ilə nəticələnir. Və ən böyük problem də dəmi ərazilərdə yaşanır. Çünki karbamid kübrəsinin itkisini aradan qaldırması üçün suvarılan ərazilərdə və yaxud pivot altında olanda kübrənin tətbiqindən sonra aparılan suvarma işi bu kübrənin itkisini aradan qaldırır. Amma dəmi ərazilərdə Əkinçili Elmi Tədqiqat İnstitutu tərəfindən tövsiyə olunan məsələrdən biri budur ki, bu kübrənin itkisini aradan qaldırması üçün birinci gözləmək lazımdır, yağışlı havalardan əvvəl səpmək lazımdır. Ondan sonra yağış yağsın və kübrə torpağa qarışsın ki, bu itki baş verməsin. Yəni, itkinin baş vermə səbəbi də karbamid kübrəsinin, deyək ki, əgər torpaqla təmin üçün də müxtəlif üsullar var ki, buradan yüngül malın çəkilməsi və bir üsul da bu dünyada çoxdan bəri mövcud olan bir üsuldur ki, adi toxum səpənlə bu kübrənin səpilməsinə həyata keçirilməsidir. Toxum səpənlə bu iş həyata keçiriləndə təxminən bizim Azərbaycanda 30 manata, mən indi traktor sürücüsündən soruşdum. Anar bəy, neçə həyata keçirirsiniz bu məsələni? 30 manatadır, taxıldır, kübrədir, yəni yer altı səpbəkdir, 30 manatdır. Yəni. 30 manata həyata keçirilir. Adi toxumun səpilməsi, adi kübrənin səpilməsi 10 manat. Deməli, birinci fərq bunların qiymətindədir. Təbii ki, yəqin ki, yanacaq fərqinə əlaqədardır. Bu, sol tərəfdəki qurğu daha yüngüldür və traktor daha az yanacaq istifadə edilir. Sağ tərəfdəki, deyək ki, toxum səpənin ağırlığı çoxdur və ona görə daha çox yanacaq istifadə edilir. Ona görə bunların qiymətində bir fərq var. Və bir də bu sağ tərəfdəki üsulda əsas problemlərdən biri ondan ibarətdir ki, onun şasnikləri deyilən o dəmirlər var, hansı ki altında. Kübrə səpilən zaman həmin şasniklər buğdanın gövdələrini kəsir və böyük itki ilə nəticələnir. Və təbii ki, biz bu kəsilən gövdələrin faizini çıxartmaq üçün belə bir çərçivədən istifadə edəcəyik. Çərçivənin en uzunu 50 santıdır və biz 4 dəfə sahəyə tətbiq eləməklə, sahədə bunu ölçməklə 1 kvadratda olan gövdənin sayını əvvəlcədən ölçmüşük. Bu 530-dan 550 arasındadır. Bir də tətbiqdən sonra biz ölçəcəyik ki, görəsən bu üsulun tətbiqi nə qədər gövdə itkisinə nəticələnir. Və bir də təbii ki, mövsümün sonunda məhsuldarlığı ölçəcəyik. Məhsuldarlıq nə qədər fərq edir. Hər iki ərazi 1 hektardır. Hər iki əraziyə əkilən sort Victoria sortudur. 210 kq hektar norması ilə əkilib və 300 kg hektar norması ilə bunlara nitramofoska tətbiq olunub. İndi biz başlayacağıq və 1 hektar ərazini səpəcəyik. Bundan sonra da mövsümün sonunda hər 2 hektarda olan deyək ki, məhsuldarlığı ölçəcəyik. Bu qədər. Başlaya bilərik. 200 kg hektar norması ilə karbamid kübrəsi əlavə olunub həm solda və həm də sağda. Ərazimiz də eynidir. Əraziyə əkilən buğda sortu Victoria sortudur və 210 kg hektar norması ilə əkilib. Hər iki sahəyə 300 kg hektar norması ilə də nitramofoska tətbiq olunub. Və biz başlayırıq işimizi. Biz toxum səpənlə aparacağıq, həm biz bunu kübrə səpənlə aparacağıq və başladıq. Vaxta baxırıq, 10.79, hər ikisi başladı. Deməli, toxum səpənlə kübrə
səpməyə, yəni azot kübrəsinin səpilməsində itkinin baş verməsini biz araşdırırıq. Nə qədər itki baş verə bilər? Deməli, bu ərazi bu formada əkilib, amma biz bunun deməli, kəsilmiş gövdələrə, yəni hələ ki rast gəlməmişəm. Əgərləri deyək ki, əkinə perpendikulyar istiqamətdə bu iki həyata keçirlərsə, burada elə böyük etki olmayacaq. Bu yatmış gövdələr hamısı qalxacaq. Amma belə deyək ki, minimum itki ilə nəticələnmək kübrənində. Təbii ki, kübrənin belə bəzi yerlərdə, günahamı olan yerlərdə səhvdə qalmaqmışlar, amma əksərən kübrə torpağın dərin qatında.